ifadəni saxlayın bir kadrda. Tamam. Bax, bu bizim gördüyümüz Vüsalə. Tanıdığımız və gördüyümüz Vüsalə. Və baxın, bax, bu Vüsalədən söhbət gedir. İndi Vüsaləyə baxın siz. Gəl bura, qız. Mən deyirəm, biri var adamı bəziyərsən, düzəyərsən, amma məhz bir qadınlıq vermək ona. Qadınlıq ruh, sən qadınsan, sən qadınsan deyib onu bax belə ayaqda saxladı. Baxın, görün nə qədər gözəl görsənir. Hə? Tanıdınızmı Vüsaləni? Bax, orada oturanlar. Tanıdınızmı? Heç kim tanımadı. Hə, dəymə, dəymə kibriklərinə, dəymə, dəymə. Niyə ağladın ki sən belə? Hə? Həyəcanlısan? Tamam, pozmasan Allah. Anar Ağa Kişiyev telefon xəttindədir. Anar. Alo. Sən möcüzəsən də, mən demişəm. Anar, yo, sən bir möcüzəsən. Çox sağ olun, sağ olun. Gözəl sözlər. Atdan, atdan da həmişə, bə, bunu belə, bə, bunu. Adətən, mən deyim də, sənə belə olur. Üstündən yox, atdan elə günən yaxşı. Anar. Anarım. Oy, ebiyo, bir dənə də salfet verin, zəhmət olmasa. Yox, yerə düşdü. Anar, eşidirsiniz məni? Bəli, bəli, eşidirəm. Anar, mən sənə o qədər təşəkkür eləyirəm ki. Yox, estağfurullah, nə demək? Sən bir, bir xanımın xanım olduğunu ona hiss elətdirdiyinə görə. Oh, valla, heç bir şey eləmədim. Sadəcə olaraq, belə yüngül iş yoldaşlarım sağ olsunlar. Onlar həlmişə dəstək oldular mənə. Belə yüngül əl gəzdirdi. O xanım onsuz da gözəl idi. Bir balaca baxımsız idi. Sən hələ yüngül əl gəzdirmisənsə bu belədir. Sən gör, buna bir ağır əl gəzdirsəydin, ona ümumiyyətlə tam bir başqa məncə bir abı havı. Məncə ağlamasın orada. Həyat. Siz özə fikir verirsiniz. Baxın, o Anarcan, deməli, o, mən sənə Anar Ağa Kişiyevə gəlin bir xüsusi alqışlarımızı göndərək. Azərbaycanın brand stilisti. Brand stilisti və Azərbaycan adını dünyada tanıtmağa çalışan və tanıdan, yəni aramızdan çıxıb artıq Amerikada, Avropada, Türkiyə mediasında, kifayət qədər Rusiya mediasında, kifayət qədər özünə artıq bir tamaşaçı kütləsi toplanmış bir şəxsiyyətdən söhbət gedir. Bizim içimizdən də bax belə bir parlayan insanın olması bizim qürurumuzdur, Anar. Mən sənə təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ olun. Doğrudan, çox sağ ol. Sənə təşəkkür eləyirəm. Sağ olun ki, varsınız və dəyərləndirmişsiniz. Könül xanıma, eşqinə burdan xüsusi təşəkkürümü bildirirəm. Sənin komandana, sənin ekibinə xüsusi təşəkkürümü bildirirəm. Həmişə var olun. Nə yaxşı ki, varsınız və insanlara belə sizin vasitəvizlə xırda da olsa bir sevinç bağışlayabilirim. Yox, bilirsiniz, Anar, hal-hazırda sizin etdiyiniz bir sosial yüklü məsələdir. Çünki bir xanımın, xanım cinsində doğulmuş bir qızcığazın uzun illər ana nəvazişindən, ata nəvazişindən uzaq düşmüş bir şəxsiyyətin. Uşaqlar, gözlüyün, Elçin. Elçin.
Və bir insana ömür boyu o elə bir qılıqda gəzirdi ki, ona sataşmasınlar, söz deməsinlər, özünü oğlan kimi aparmağa çalışırdı. Bugün özünü qorumaq üçün bu müdafiə mexanizmini seçmişdi. O da belə düşünmüşdü. Amma mənə söz verdi ki, artıq daim belə gözəl görsənəcək. Doğru mu? Söz verdin mi? Bəli, bəli, mən də ona söz verdim. Tezliklə sevindirsin bizi, ailə qursun, mən də onu bəziyərəm. İnşallah. İnşallah. Günay, Vüsalə, özünü necə hiss edirsən? Yaxşı. Yaxşısan. Qadın görkəmində olmaq mı yaxşıdır? Yoxsa oğlan cildində mi olmaq yaxşıydı? Hansı yaxşıydı? Belə. Hə? Belə yaxşıdır. Belə yaxşıdır. Sən hətta hərəkətlərinə fikir verirsən, hə? Hərəkətlərin də oğlan fason eləmir. Görürsünüz, səsinin tonu dəyişdi. Sən hələ bir bilsən ki, sənin üçün doğrudan da çox dəyərli bir qismət və taley var. Hansı ki, o sənlə ailə həyatı qurmaq istəyir. Qismət. Hə? Qismət. Bəlkə həyatında ilk dəfədir ki, özünü qadın kimi hiss edir, xanım kimi hiss edir. Hə? Nə geyindirsəz də o üzə çıxmazdı. Bu geyimləri də anar özü alıbdı ona. Təşəkkürümü bildirəm, anar. Anar, sən ürəksən, anar. Çox sağ ol. Həqiqətən də. Baxın, indi sizə qarşımızda dayanan, bugün çox zərif, titrək, ürkək, dayanmış bir xanımı göstəririk. Bu xanım çox böyük əziyyətlərlə bu yerə gəldi, çıxdı. Biz bugün sadəcə olaraq makiyaj eləməmişik. Onsuz da bizim elədiyimiz qrim, bizim etdiyimiz makiyaj, dünyanın ən peşəkar bir makiyaj ustası belə, onu ən peşəkar ustası edib zətən. İçindəki dərdləri makiyaj eləmək mümkün deyil. İçindəki acıları, o 21 ilin həsrətini, sevgisini, acısını, ağrısını heç bir boya, heç bir sürmə, heç bir ənlik və kirşan örtə bilməz. O, onun dərdidir, o, onun içində yaşayır. Sadəcə olaraq, bugün o bir xanım olduğunu hiss elədi. O, bir sevgini hiss elədi. Ona qarşı olan diqqəti hiss elədi. O, hətta o gün eşidəndə ki, onun üçün bir qismət var, taley var, onunla ailə qurmaq istəyən bir gənc var. O deyir, doğrudan mı məni istəyib, doğrudan mı məni seçiblər, kimsə mənə mi görə gəlibdir? Çünki o, ömür boyu uşaq evində ona görə gəlmək istəyən insanların yolunu gözləyib. Ana yolu gözləyib, ata yolu gözləyib, sevgi yolu gözləyib, insanlıq yolu gözləyib. Bunu yadlardan görüb, amma içində olanlardan görmək istəyib, qanını daşıdıqlarından görmək istəyib. İndi yaxşı, dünəndən bugünə qədər bar-bar bağıran, mən onu qız kimi görmək istəyirəm deyən ananı niyə Elzana oradan belə dümsüklüyüb qaldırmalıydı? Sən bunu belə görmək istəyirdin. Niyə cummadın balanın üstünə? Dünən biz onu qınıyırdıq burada, hə? Niyə cummadın? Niyə qucaqlamadın? Niyə bağrına basmadın? Niyə yaxın getmədin? Hə? Və sən niyə getmədin? Təəssüf. Çox təəssüf. Demək ki, o qız da olsa, qız...
hansı görkəmdə olursan sağ ol. Son nəfəsimə qədər sənin yanındayam. Son nəfəsimə qədər. Qardaş bil, dost bil, arxa dayaq bil. Bir insan bundan sonra sənin zərrə qədər də sənin xətrinə dəyə bilməz. Nə olmuş olsa bir telefonum səndə olacaq. Hər zaman bir düyməyə basmaqla biləsən ki, yanındayıq. Çünki sən ki, şərəflə, ləyaqətlə, namusla, o bütün onların hamısını dərk eləyib, qoruyub özünü bu yerə qədər gətirib çıxartmısan, bundan sonra biz sənin yanındayıq. Və gəlin, bu məsələdə dövlətimizin, baxın, bu pafos deyil, kimsə boğazdan yuxarı çıxış kimi bunu qəbul etməsin. Bu reallıqdır. Ana var, ata var, atır, amma dövlət sahib çıxıb və bu yaşına qədər onu dövlət saxlayıb, dövlət himayə eləyib, dövlət gətirib bura çatdırıbdır. Bunu biləsiniz. Sizin atdığınız, görürsünüz, aparıb atıb qapının ağzını ki, götür. Mənimki deyil, mən istəmirəm. Bilib, bilməyib, bunun fərqi yoxdur, Əkbər müəllim. Nəticə var ki, bu adam uşağını atıbdır. Nə fərqi var ki, uşağı olmayanın qapısını atıb, uşağı olanın qapısını atıbdır. Fərqi nədir ki? Aparıb atıb da, o da zamanında aparıb uşaq evinə qoymuşdu da. Bu cürə bir uşağı, gül kimi bir ay parçası, biz bəzənib düzənməliyik mi içimizi görəsiz? O Oqtay oğlu da var, edir, aç qarnını, yar görmə açsan, yoxsa ora sənə yemək verir. Yəni, qarnımızı açmalıyıq mı ki, acdığımızı kimsə görsün və yaxud da ki, dərdimizi kimsə görsün? Nə fərq var? Bu qız gözəlləşməliydi mi ki, kimsə onu görsün? Xeyr, onu görmək lazım idi. İtirmək lazım deyil. Və Məlahət xanıma həm də ona görə dəvət etdik ki, Məlahət xanım, bugün biz müsahiləni bugündən etibarən sizə təhvil verəcəyik. Çünki üzündə olan o ləkələri, o kivzələri, o problemləri də sizin aradan qaldırmanızı istəyirik. Çünki bu sahədə sizdən peşəkar tanıdığım bir adam yoxdur. Olmayıb və bundan sonra da olmayacaq. Ən azı sizin balzamlarınız, sizin müalicə metodlarınız, o öd yollarının yuyulması, qaraciyərin təmizlənməsi. Bilirik ki, bunlar simptomlardır, amma daxildə onun problemləri var, deyil mi? Bəli, bəli. Biz də müsali oldu da qızımızın adı. Biz də əlimizdən gələni ona niyə götürmürəm? Ürəyimdən bayaqdan keçirdim. Müsali!